Hörmətli izleyiciler, videoyu keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 1 may 2021-ci il tarixdə biz Gəncə şəhərindəyik və Gəncə şəhərinin qaziləri bugünkü gündə Gəncə şəhərində yerləşən Soç Uşaq kəndində könüllü olaraq, yəni buradakı uşaqlara, övladlarımıza, yəni dəstək olurlar. Hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Buyurun, özünüzü təqdim edərdiniz. Əhmədov Elçin Şəhrioğlu, 2-ci Qarabağ döyüşçüsü. Çox sevinirik ki, biz belə uşaqlarımızı, gələcəyimizin əsgərləri həmişə dəstəyi, həmişə dağ arxasında biz kimi də qazilər dayanır. Çox şükür ki, bugünkü günümüzə sevinirik ki, həmişə də belə bir gələcəyin əsgərlərin arxasındayıq. Çox sağ olun, minnətdaram. Bunun özünüzü təqdim edərdiniz. Mən əski profesor Seymur, 2-ci vətən müharibəsi qazisi. Qardaşımız, qazimiz dedi sözlər təkrarlayaraq, çox da danışa bilməliyim, özür istəyirəm. Biz bu balalarımızın, qardaşlarımızın arxasındayıq. Təşəkkür edirəm. 2-ci Vətən Müharibəsinin döyüşçüsü Mənəs Şəquliyev Murad. Qardaşlarımın sözünə qoşuluram. İnşallah balalar gələcəkdə firavan bir həyat yaşasınlar. Biz gördüklərimizi görməsinlər. Sağ-salamat döyüşünlər. Amin. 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 Mənim ağayım Şampal Mobiloğlu, 2-ci Vətən Müharibəsinin qazisi. Bunlar bizim gələcəyimizdir, başımızın tacıdır, bunlar bizim fəxrimizdir. Allah bunlar var eləsin. Mən Orzu Fəhəlçiranov, 2-ci Qarabağ qazisi. Biz, əlbəttə ki, mən öz qazi qardaşlarımla razılaşıram ki, bunlar bizim fəxrimizdir, bizim gələcəyimizdir, bizim bu keçdiyimiz döyüş yoldaşları. Yolları. Biz bu uşaqlar üçün keçmişik. Çin bizim keçdiyimiz döyüş yolda. Heç bir bunlara nətədim, arzulamıram. Allah bunların canına can sağlığı versin. Allah bunları minfaq eləsin. Allah bunları xoşbəxt eləsin. Bunlar bizim gələcəyimizdir. Minnətdarım, buyurun, siz özünüzü təqdim edərdiniz. 1-ci Qarabağ müharibəsinin qazisi Allahverdiyev Nizami Bəhlioğlu. Ey mənim Azərbaycan xalqım, ey mənim şərəfli türklərim, evladından imtina eləyən ey savadsız ata-analar. Bu gözəl körpələri ata-ana məhəbbətinə həsrət qoyan ata-analar. Sizin evladlarınızın, mənim gələcək türklərimin qarşısında mən diz üstə dururam. Siz evladlarınıza sahib çıxa bilmədiniz. Ancaq Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olanlar, sizin qarşınızda biz qazilər baş əyirik. Ey qazilər, siz bu gələcək nəsillərimizə sahib çıxdınız. Və biz söz veririk ki, biz gələcək nəsillərimizə sahib çıxacaq. Onlar bizim evladlardır. Biz onların gələcəyi üçün canımızdan belə keçməyə həmişə hazır olmuşuq. Bunlar gələcəyin Azəri türkləridir. Türk evlatlarına sahib çıxan Allahın seçilmişi sayılır. Biz bu körpələrimizi, ata-ana məhəbbətinə həsrət qalmış bu körpələrimizi Allah məhəbbətindən çox sevirik. Onlar bizim gələcəyimizdir. Və bu gələcəyimiz üçün biz hər zaman onların yanındayıq və əbədi onlara Allah məhəbbətindən sözümüzü deyirik. Ey gələcək türklərim, biz sizi çox sevirik. Amin. Amin. Amin.
Və hər birinizə minnətdaram, təşəkkürümü bildirirəm ki, yəni bugünkü gündə kimsəsiz uşaqlara dəstək olursunuz. Onların həmişə arxasındasınız. Və əziz ləzilərimiz, bir şey nəzərə çatdıracağız ki, qazi qardaşlarımız, yəni bu Sos Uşaq kəndinə əli boş gəlməyiblər, yəni qurbanlıq oyun alıblar. Allah kabul eylesin. Amin. Teşekkürler. Minnettarım.